sizə Sabunçu rayonu Məşqala qəsəbəsində 128 nömrəli məktəbin yaxınlığında 2 sot yarım torpağın içində yerləşən 3 otaqlı 110 kvadrat metr olan bu gözəl özünə tikilmiş evi sizə təqdim edirəm. Əzizlərim, ev həqiqətən də çox necə deyərlər, keyfiyyətlə tikilmiş evdi. Yəni heç adamı satmağa əli gəlmir ki, heç kəşfə ehtiyacı olmayardı, heç satmayar. Çünki burada baxışdan ki, bu yerdə can qoyulub. Hər şey, yəni zövrlə, hər şey, materiallar hamısı bahalı materiallardan. Bax, bunlar yəni nəqdətidir, bax bura. Onun içində də şeydir, qladovkada banka balon yığmaq üçün. Burada həyət üçün, sanuz yerdə həyət üçün. Santin iki çəkilib, yəni kanalizasiyası hamısı çəkilibdir. Evin interneti, wi-fi, qazın, işıqı, suyu hamısı çəkilibdir, hazırdır. Yəni, çox dəyərli idi. Evin bax, arxasında fırlanbağa böyründə. Gördüyünüz kimi yer sağlığını tam tutun. Demək olar ki, evin bu cür hazırlanmağını azaldı. Gördüyünüz kimi pəncərələr, qapılar. Həmçinin bax, qapıların yerində bir damcı səsi yoxdur, o maşın qapıları kimidir. Pəncərələr də tam da Türkiyədən gətirilmiş bahalı materiallardır. Yer bütün istifə olub. Baxan sonra şunurların yığılmağına baxan. Baxan sonra bax, şunurlar şınaqların içi ilə yığılır. Təbii də xarab oldu, 3 saat görmüsə buradan çəkib çıxarsa, hamısında keyfiyyətli materiallardır. Bu hissəsə sanız yerdə santin işi hazırdır, istifə olub. Hər şey hazırdır, kafeyi qaldı. Yəni, çatışmayacaq burada. Bu qonaq otarı. Bu məhbər. Bax, burada baxırsınız istifə ol. Hamısı bax, ayrı-ayrı qəşək kollektivlə yığılıb. Görsünüz, nə gündə gözəl səliqəli işləri. Hamısı bax, qaç çəkilir. Burada rozetkalar da hamısı bahalı keyfiyyətli materiallarla qoyulub. Bu hissəsi qoxuları olursa... Bu uşaq otağı da olursa qoxunadır dediyim. Bu isə ailə otağıdır, yataq otağı. Əzizlərim, evin qiyməti 55.500 manatdır. Real alıcı üçün indirim ev yer tərəfində olacaq. Sənəti icra tərəfindəndir. Yəni, qoxuca yerin tərəfindir.